Videoları izləyərkən bəyənməyi, abunə olmağı və abunə olduqdan sonra çıxan zıngrov butonuna toxunaraq bildirişləri aktiv etməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Las Vegas'da UFC 229 şousu çərçivəsində İrlandiyalı Conor McGregor və Rusiyalı Həbib Nurməhəmmədov arasında döyüş keçirilib. Oxazın xəbərinə görə T-Mobile arenasında keçirilən döyüş Nurməhəmmədovun qələbəsi ilə başa çatıb. Nurməhəmmədovun üstünlüyü şəraitində keçən döyüşün sonu McGregorun təslim olması ilə başa çatıb. Döyüşün sonunda Nurməhəmmədovla McGregor məşqçiləri arasında dava düşdüyündən oktagondan kənarda ara qarışıb. Hətta McGregor da oktagona daxil olub vuran olub. Nəticədə hər iki idmançı zaldan çıxarılıb və kəmər Nurməhəmmədova təqdim edilməyib. Ancaq qalib kimi Həbib Nurməhəmmədov təqdim edilib. Bu döyüş Nurməhəmmədovun 27-ci döyüşü olub. Rusiyalı idmançı karyerası ərzində heç vaxt uduzmayıb. McGregor isə peşəkar ringdə 21 döyüş keçirib. Bu onun 4-cü məğlubiyyətidir. Qeyd edək ki, McGregor bu döyüşdən $3 milyon, Nurməhəmmədov isə $2 milyon qonorar alacaq.